Rusiya zərərçiləri Azərbaycanla Ermənistanın sərhədi olan Zəngəzur ərazisindən çıxır. Bunu Zəngəzur vilayətinin qubernatoru Robert Qukasyan deyib. Bəs Rusiyalı hərbçilər Ermənistanın digər ərazilərini də tərk edəcəklərmi? Qukasyan bununla bağlı da açıqlama verib. Rusiyalı sərhədçilər Nerkin Ant kəndindən artıq çıxıblar. Onlar 44 günlük müharibədən sonra bu ərazidə yerləşdirilmişdilər və mayın 9-u əldə edilən razılaşmaya görə oranı tərk edirlər. Rusiya hərbçilərinin digər əraziləri tərk etməsinə gəlincə isə, indi digər bölgədə olan hərbçilərin bəlkə də 80% gedəcək, hələ ki, dəqiq deyə bilmərəm.